İran valyutasının sürətlə ucuzlaşması, qiymətlərin isə əksinə olaraq sürətlə bahalaşması qonşu ölkədə böyük narazılıqla qarşılanıb. Baş vermiş olaya İranın müxtəlif yerlərində və Cənubi Azərbaycanda insanlar çox sərt münasibət bildirib. Küçələrə çıxan yüz minlərlə insan maşın təkərlərinə od vuraraq barikadalar qurublar. Hazırda informasiya blokadası altında olan Cənubi Azərbaycandan məlumat almaq çox çətin məsələyə çevrilib. İran rəhbərliyi isə son günlər sosial şəbəkələrə və internetə nəzarəti daha da gücləndirib. آتیشکنن ایسکا اوتوبوس سرای گوهردشت ایران بسته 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 ایران بسته